Salam kolleksiyacılar və abunəçilər. Sizə təqdim etdiyim çox maraqlı bir monetadır. Belə ki, 1813-cü ilə aid 5 frank Fransa İmperiyası monetası. Çox gözəl bir monetadır, görürsünüz. Deməli, İmperiya Fransa 5 frank 1813-cü il və maraqlı olan arxa üzündə Napoleon, İmperator Napoleon. Görürsünüz, bu gümüş monetadır, bu moneta gümüşdür və İmperator Napoleonun dövründə işlədilən pul vahididir. İmperator Napoleon 5 frank 1813 Fransa İmperiyası. Diqqətinizə görə təşəkkürlər.